Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanda öz istedikleri siyaseti hayata geçirebilmeyen ölkələr bu dəfə BMT Təhlükəsizlik Şurasında ölkəmizə qarşı qətnamə qəbul etdirmək istəyirlər. Xəzər Xəbər Az xəbər verir ki, Qərb ölkələri yenidən Xankəndinə humanitar yüklərin daşınması üçün Laçın yolunda istifadə etməyə cəhd edirlər. Ermənistan və onun Qərbdəki havadarları güya Qarabağdakı erməni əhalinin blokadada saxlanılması və yolların bağlanması məsələsini beynəlxalq tribunalara, o cümlədən BMT Təhlükəsizlik Şurasına çıxarmağa çalışırlar və bu istiqamətdə fəaliyyətə başlayıblar. Millət vəkili Sahib Əliyev qeyd edib ki, Azərbaycanla Ermənistan arasında vasitəçilik edən və yaxud da belə bir niyyətdə olanların da bu siyasi şouda maraqlı olması təəssüf doğurur. Torpaqlarımız işğal altında olan zaman onlar hansı siyasəti yeridirdilərsə, yenə də onu davamını etməkdədirlər. Qərb ölkələri belə addım atarsa, sülh danışıqlarına dair ABŞ formatı və Avropa İttifaqının vasitəçiliyi ilə gedən proses dayandırılacaq. Bugün Fransa regionda bütün nüfuzunu itirdiyi kimi, ABŞ'ın da bölgədəki mövqelərini zəiflədəcək. Əgər Azərbaycana qarşı bu təxribatda Rusiyada iştirak etsə, bu ölkənin vasitəçiliyi ilə də danışıqlar əhmiyyətini itirəcək. Bununla Azərbaycan ümumiyyətlə bu prosesi artıq hər hansı vasitələşlərlə müzakirə etməyəcək. Ekspertlər hesab edir ki, BMT Təhlükəsizlik Şurasında Azərbaycana qarşı hər hansı təxribat Azərbaycanın iradəsinə təsir göstərməyəcək. Amma bu indiyədək aparılan sülh təşəbbüslərinin sonu demək olacaqdır.